Axırıncı dəfə balamla bu ayın 10-unda danışmışam. 5 aydır görmədiyim balamı indi şəhid kimi qarşılayacağam. Bunu Oxu Azza açıqlamasında şəhid general-mayor Polad Həşimovun anası Səmaya Həşimova deyib. O, oğlunun qəhrəmancasına şəhid olmasından qürur hissi keçirdiyini deyir. Mənim oğlum vətənpərvər idi. Balam vətən yolunda şəhid oldu. Həm kədərliyəm, həm qürurlu. Polad'ın necə tərbiyəli, mədəniyyətli insan olduğunu hamı bilir. Mənimlə danışanda dedi ki, ana, koronavirus yayılıb, özünü qoru. İnşallah vəziyyət biraz yaxşılaşsın, gələcəm yanına. Əsgərlər də mənim balalarımdır. Ailələri onları bizə əmanət edib. Mənim oğlum vətəni canından əziz tutdu. Allah bütün əsgərləri, balaları qorusun.